Salam, dəyərlı Azərbaycanlılar, hər birinizi salamlayıram. Siz dinləyən siyasi bloqer Orxan Havaverdir. Bu günlərə Nəzmətdin Sadıqov haqqında sizə məlumat verəcəyəm. Bilirsiniz ki, Nəzmətdin Sadıqov generalları yığıb ətrafına və deyib ki, "Niyə görə sevinirsiniz ki, Türk ordusu Azərbaycana gəlib və Azərbaycanda qalsın?" deyirsiniz. Deyir, bəlkəm aparıb evdəki arvadınızı da həmən o türk lərə verəsiniz. Burdan Nəciməddinə demək istəyirəm ki, ay oğraş. Ha bir şərəf. Öz arvadını aparıb Putin qucağına qoya bilərsən. Öz qızını da həminə. Əgər Putin qəni elənmirsə, gətirib lap bizim qucağımıza da ata bilərsən. Heç bir problem yoxdur. Və orada iki zabit Nəciməddin Sadıqova cavab qaytarıb. Gimiy bu məsələni? və həmen 2 dənə generala cinayət şaçıb həmen bu neciməddin sadıq ol. İndi görürsünüzmü ki, əziz Azərbaycanlılar, əziz xalqım. Bu neciməddin xayini vəsqafədə saxlayan birincisi Putindir, ikincisi də ki, Putinin nökəri, köləsi İlham Əliyevdir. Çünki İlham Əliyev Putinin adamıdır və İlham Əliyev aqasınından icazəsiz heç vaxt Nəcibəddin Sadiq oğlu işdən çıxara bilməz, çünki onda o kişiliyi, qeyrət, namus yoxdur. O Azərbaycan xalqını sevmir. O Azərbaycan xalqını ancaq milyonlarını, milyardlarını sevir. Bəli, ayıq olun əziz Azərbaycanlılar. Nə qədər ki biz susacağıq, anamızı da söyəcəklər, arvadımızı da söyəcəklər, yeni doğulan körpəmizi də söyəcəklər. Hələ bahar asıdır biz susmaqda olaq. Bunlar da öz işlərini görməyidə. Nə qədər susduqca o qədər başımıza bəla olar gələcək. Qalx Azərbaycan. Qalx ki, bu düşmənləri cəzalandır. Hamnızı birliyə səslənirəm. Və gəlin bir yerdə bu zalım rejimdən azad olaq.